Damazlık şeyler arkadaş. Bakın araba. Birinci karnı, ikinci karnı, üçüncü karnı atan bak böyle damazlık şeyler. Takılı. Boğaz yenilmiş şeyler. Bunlara bak. Temiz boğazlardan da. Bunlara bak. Bak. İçinde yani böyle doğman çoğulusu da var. İçinde bak heylesi de var. Bunlara bak arkadaş. Dəxər özün görsən də hamıza ağır boğazlılar da. Damazlı şişəklər. Dəxər görsən mi? Bax qardaş. O da toxumluqdur da. Toxumluğu da görsən, toxumluğu da bundan gəl. Görsən, təmizlə o tərəfdən gəlməzən. Buna da bax. Buna da 80 başdır Zəfər, 80 baş.